Tutsiler Belçikalı istilacılarla əməkdaşlıq edirdilər. Onlar bizim dede-baba torpaqlarımızı uğurlayırlar. İndi isə Tutsi tayfası geri qayıdıb. Ruanda bizim torpağımızdır. Biz daha çoxuq. Onlar isə bir dəstə miskin, satqın və qəsbkarlardır. Əskərlər, küçədə. Onlar hamını öldürür. Qətlilər, meyitlər. İndi BMT buradadır. Biz sülhü qoruyuruq. Onu təyin eləmirik. Sir, girişdə problemimiz yaranıb. Bura qaçqınların düşərgəsi deyil. Siz onları buradan apara bilərsiniz. Xahiş edirəm. Onlar təzə nəsil olmasın deyə uşaqları öldürürlər. Bu kadrları bütün dünya görəcək. Əgər görüntüləri görsələr deyəcəklər ki, ilahi dəhşətdir. Sonra nahar eləməyə davam edəcəklər. Bu kiminsə qarışması üçün yeganə şansımız olacaq. Onlar qalmayacaqlar. Qırğın da kəsilməyəcək. Bizi müdafiə eləmək üçün heç kəs qarışmayacaq. Özümüz özümüzü xilas eləməliyik. Mən insanları ölüm ayağına qoya bilmərəm. Mümkün deyil. Ata, ata! Bilirlər ki, qırğın sizin işinizdir. Siz onlara həqiqəti deyərsiniz. Yox, əgər siz mənə kömək eləsəz. Xahiş edirəm, keçin içəri. Sən yaxşı adamsın. Biz onları məcbur eləməliyik ki, xəcalətdən köməyə gəlsinlər.